Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Əskərlikdən qayıtdığı gün qardaşının dənizdə batdığını öyrəndi. 17 yaşlı Məhəmməd Nəsirov dünən axşam 19:00 radələrində Bilgə çimərliyində batıb. Hezer Xəbər azın məlumatına görə, aylar sonra ailəsinə qovuşmaq üçün yola çıxan Məhəmmədin qardaşı olanlardan xəbər tutaraq hadisə yerinə gəlib. Axtarışlara Fövqəladə Hallar Nazirliyinin helikopteri də cəlb edilib. Ötən ilin statistikasına əsasən, Bakıda ən çox boğulma halları məhz sözgedən ərazidə qeydə alınıb. FHN vətəndaşları bir daha təhlükəli, tövsiyə edilməyən çimərliklərdən uzaq durmağa çağırır.